aprel döyüşlərində əmri kim verib, general? Aprel döyüşləri ermənilərlə tarixi qarşıdurmanın bir hissəsidir. Erməni xalqı 100 illərlə digər imperiyaların əlində alət olaraq Türk millətinə və müsəlmanlara qarşı soyqırıblar. Biz bu tarixdən nəticə çıxarmalı, onu unutmamalı və xalqımızı, millətimizi, vətənimizi və ana-bacılarımızı müdafiə etməliyik. Bunu Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov ASTV-yə müsahibəsində deyib. Nazir bildirib ki, Azərbaycan dövləti gücləndikcə bəzi qüvvələr ermənilərdən ölkəmizə, millətimizə qarşı istifadə etməyə başlayıblar. 1918-ci ildə ermənilərə Azərbaycan torpaqları üzərində dövlət qurmaları üçün imkan yaradıldı. Buna baxmayaraq, onlar öz dövlətini qurduqdan sonra Azərbaycana, xalqımıza və Türk millətinə qarşı cinayətlər törətdilər. Ona görə də biz bu tarixi hadisələrdən nəticə çıxarmalıyıq. Ermənilər hər zaman Azərbaycan dövlətçiliyinə qarşı düşmən mövqədə durublar və duracaqlar. Buna görə də biz həmrəy olmalı və xalqımızı müdafiə etməliyik. Azərbaycan hökuməti dövlətin gücləndirilməsi üçün planlı şəkildə ciddi işlər həyata keçirir. Daxili və xarici, eləcə də ordu quruculuğu istiqamətində ciddi işlər görür. Azərbaycan gücləndikcə ermənilər daha da fəallaşmağa başlayır. Onlardan istifadə edirlər. Ermənilər bədbəxt millətdirlər. Onlar böyük dövlətlərin əlində alətə çevriblər. Müdafiə naziri vurğulayıb ki, aprel döyüşlərindən öncə Müdafiə Nazirliyinin zabitləri təxribatların qarşısının alınması üçün planlar hazırlayıb. Azərbaycan gündən-günə güclənir. İlk olaraq ölkənin iqtisadiyyatı, daha sonra isə ordusu güclənir. Prezident İlham Əliyevin Azərbaycan ordusunda həyata keçirdiyi islahatların nəticəsi olaraq ordumuz güclənib və düşmənə sarsıdıcı zərbələr endirdi. Aprel döyüşlərindən öncə də bizim ermənilərlə toqquşmalarımız olub. Misal üçün 2015-ci ildə ermənilər böyük itkilər verdilər. Bundan sonra onlar birləşib təxribatlar törətməyi fikirləşirdilər və bu təxribatlara 2016-cı ilin aprelində əl atdılar. Məndən bəzən soruşurlar ki, aprel döyüşlərində əmri kim vermişdi? Biz hərbiçi olaraq hər zaman düşmənin təxribatlarına hazır olmalıyıq. Bu planlar öncədən hazırlanır və təsdiqlənir. Eləcə də həmin planlar hərbi hissələrdə müəyyən vəzifəli şəxslərə paylanır. Yəni təxribatların qarşısının alınması qabaqcadan bilinir. Bu planlaşdırılmışdı və ümumi plan Ali Baş Komandan tərəfindən təsdiqlənmişdi.